Salam əziz dostlar, hər kəsi Böyük Pullar kanalına xoş gördük. Bugün mən sizi yenidən bir kranla tanış edəcəm ki, bu kranda müxtəlif kriptovalyutaları qazanmaq olur. Kran freebitcoin.win kranıdır. Burada bir neçə kriptovalyuta var. Hansından nə qədər qazanılır, hansı ödəyir, hansı ödəmir. Elə birlikdə gəlin yoxlayaq. Aşağıda qeydiyyat linkini yerləşdirmişəm. Həmin qeydiyyat linkindən daxil olanda belə bir səhifə açılacaq. Əziz dostlar, burada registrasiya var. Buranı tıklayacaqsınız. Çox sadə bir qeydiyyat prosesidir. E-maildir. Username yazacaqsınız. Yəni login bizi. Daha sonra şifrə. Yenidən şifrə. Eyni şifrə yəni. Daha sonra burada yazılan sözü bura qeyd eləyib. Register vurub qeydiyyatdan keçəcəksiniz. Qeydiyyatdan keçəndən sonra əziz dostlar, daxil olacaqsınız öz səhifənizə. Burada wallet var. Yəni ki, sizin belə deyim də, FalseTube-dakı kriptovalyutalarınızın hesabları var. Tez-tez belə reklamlar açılır da, yəni başa düşüləndir ki, sayt reklamdan pul qazanır. Bəli, öz hesablarınızı bura yazacaqsınız, daha sonra update vurub hesablarınızı yadda saxlayacaqsınız. Yəni, mütləq FalseTube-dan götürəcəksiniz, belə deyim sizə. Əgər həmin hesab FalseTube-da yoxdursa, bu sayt FalseTube-a ödəmə edir. Belə, gəlin baxaq, birinci Bitcoin-imizi götürək. Yəni tıklayaq. Aha, hal-hazırda məndə sıfırdır. Sözü bura qeyd eləyək. For by to. Aha, qeyd elədik. Get reward tıklayırıq. Aha, oyun satışı balansıma yatdı. Daha sonra digərlərini də çıxardaq əziz dostlar, gəlin. Bitcoin'u çıxardaq. Bitcoin necə yaradılır? FalseTube'da keçən dəfə demişdim sizə. Bu şey, belə deyim də bu videoda. Aha, daha sonra hal-hazırda Bitcoin belə deyim də müxtəlif birjalara baxdım. Hələ ki yoxdur birjalarda. Get reward vuraq. Aha, 5581 Bitcoin da buradan gəldi. Aha, daha sonra nədir? Dogecoin. Dogecoin da götürək. Dedim ki, belə reklamların açılması yəni başa düşüləndir. Zeqan. Aha. Aha, görürsünüz ki, bu qədər də Dogecoin hesabıma yatdı. Buranı bağlayaq. Aha, Dogecoin götürdü. Litecoin-umuzu da götürək. Home claim vuraq. Bunu da götürdük. Daha sonra yenidən faucet vuraq. Evet, Litecoin götürdük. Burada özü hər hamısına neçə dəqiqə qalıbsa özü göstərir. Yəni efiri də götürək. Have in Clink. Aha, qeyd elədik. Client faucet vurduq. Aha, bunu da götürdük. Bir də dostlar, burada B3 coin var. Bu B3 coin mən belə FalseTube-da yoxdur. Ona görə göndərəndə FalseTube-a gəlib çatmayacaq. Yəni çünki burada B3 coin hələ ki yoxdur. Yəqin ki bu bir müddət sonra B3 coin üçün də olacaq. Burada belə deyim də hesab olacaq. Ona görə indidən istəsəz qazana bilərsiniz. Mən biraz qazanmışam. Aha, base coin'i kim bilmem de kim istese kazana bilər. Kim de istese base coin öz kaşloku var, girib internetten yükleyebilir ama bildiğim ben yüklədim, həmin hesaba göndərdim, gəlmədi. Çünki bu FalseTube ödəmir. Əgər FalseTube'da base coin yoxdursa, deməli həmin ödəmə eləməyəcək. Aha, belə dostlar. Gördüyünüz kimi topladıq. Daha sonra burada daxil oluruq öz bu adresi balance and withdraw var. Buranı tıklayırıq. Yəni buranı bağlayaq. Aha, gəlin bir-bir balanslarımızdan kripto valyutalarımızı çıxardaq. Birinci Bitcoin'umuzu çıxardaq. Bağlayaq. Bunu da bağlayaq. Bonus points. Aha. Gəlin əvvəlcə baxaq ki, burada 8115 satoshim var. Withdraw to faucet vuraq.
Aha, 10 satoshi gitti. Gəlin bir dənə səhifəni yeniləyək. Aha, gördüyünüz kimi 13 satoshi balansıma yatdı. Burada da göstərir 13 satoshi. Gəlin artıq bir-bir hamısını yoxlayaq. Fazla tuba tez-tez girib baxmayaq. Deməli, yox, səhv daxil oldum. Balans withdraw vuraq. Bəzən sayt belə donur, əziz dostlar. O da başa düşüləndi. Nəyə görə? Çünki çox adam girir, çıxardır. Aha, Bitcoin da çıxardaq. Bağlayaq. Aha. Belə. Gəlin Bitcoin da çıxardaq buradan. Fast as loop. Aha. Continue vururuq. Gəlin falçı tuba bir daha daxil olaq. Look. Was. Was. Daxil olduq. Aha. 5581 Bitcoin da balansımıza yatdı. Bayaq çaşıb bu əsas reklam olan səhifəni bağlamaqdan əsas səhifəni bağladım. Yəni digər balanslarımızı da çıxardaq. Aha, Bitcoin, Dogecoin çıxardaq indi gəlin. Read my mail. Aha, withdraw vurduq. Yox, bunda bağlı. Gəlin bir reklamlar çıxıran onu deyir adam çaşır əsas səhifəni də bağlayır. Deməli Dogecoin çıxartdıq, Litecoin adı sıra. Litecoin-imizi da çıxardaq əziz dostlar. Forget, daha doğrusu forget this. Aha. Send to my account. Gözüm hər birində withdraw yazılır, birində send to my account yazılır, hərisində bir söz yazır. Bir dənə balansımız qaldı, onu da çıxardaq. Efir 118 dənədir. Don't time. The time. Aha, bunu da çıxartdıq. Yəni send to faucet var. Aha, görürsüz ki, məhz bütün hesablarımız getdi. Gəlin bir dənə bağlayaq, bu lazım deyir bizə. Overview vuraq. Aha, görürsüz ki, məhz Ether, Litecoin, Dogecoin, Bitcoin, daha sonra hamısı 5 dənə balansın 5-i də gördüyünüz kimi hamısının nə qədər gəlibsə burada göstərilir ki, hamısı balansımıza yatıb. Belə əziz dostlar, burada başqa nə var? Burada başqa siz əgər gəlin daxil olaq. Burada gördüyünüz kimi biz pul çıxardandan belə deyim, satoshilərimizi falan çıxardandan sonra burada vaxt var. Həmin vaxtın sonunda biz yenidən qazana bilərik. Amma bunu gözləməyə də bilərsiniz siz. Burada bonus var. Bonusa tıklayırsınız. Daily bonus var. Buranı tıklayırsınız daha sonra. Aha, burada gördüyünüz kimi, misal üçün Bitcoin-dur, Bitcoin hərəsinə görə öz, belə deyim də, hesabı var. Gəlin birini tıklayaq, fərqi yoxdur. Gəlin Dogecoin tıklayaq. Yəni, siz hamısını çıxarda bilərsiniz, fərqi yoxdur. Mən sadəcə birini də göstərmək istəyirəm. Burada sadəcə belə bir, belə deyim də, reklam açılır. Bazı gözləyirsiniz, burada kapça gəlməlidir. Aha, gəldim. Yenidən reklamlar açılır. Take it all. Click to continue vurursunuz. Dediyim kimi, əgər bu çıxartmışsınızsa, gözləmirsinizsə, onda bu bonusu götürə bilərsiniz. Əgər yox, siz götürməmişsinizsə, birbaşa bonusu götürə bilməzsiniz. Yəni, mütləq əvvəlcə o falsetdəkiləri toplayıb, daha sonra bonusu götürə bilərsiniz. Yəni, onu toplamamış bonusu götürə bilməzsiniz.
Vaxt dayandı burada nəsə. Bir. Aha, get link yazılandan sonra tıklıyoruz. Aha, gördüğünüz gibi 0,5 milyon Dogecoin satış işte böyle diyeyim hesabımıza yattı. Balans and withdraw'a tıklayalım. Gördüğünüz gibi 5 milyon 5 milyon Dogecoin böyle diyeyim de satışı balansımıza yattı. Dedim ki, dostlar, müxtəlif, əgər burada falsetu bu toplamışsınızsa, falsetu deyirəm daha doğrusu, falsetdəkiləri toplamışsınızsa, gözləməyə səbriniz çatmırsa, burada bonusa daxil olub, digərlərini də toplaya bilərsiniz. Bonus yəni fərqi yoxdur, bonus da vaxt qoymur. Bu vaxtın tamamına qədər nə qədər istəsəniz bonusdan toplaya bilərsiniz. Heç bir problem yoxdur. Belə dostlar, dedim ki, aşağıda qeyd etdim ki, yerləşdirəcəm, gördüyünüz kimi, bütün hamısı burada ödəmə elədi, sadəcə Bitcoin falsetu olmadığı üçün onu yoxlamadım. Belə. Bir də dostlar Telegram'da belə bir kampaniya var. Kampaniya deməzdim. Daha sonra yeniliyə görə bir belə deyək də. Bir hədiyyə kimi bir şeydir. Bu daxil olursunuz Telegram'a start vurursunuz. Start vurandan sonra əziz dostlar deyir ki, dekabrın 30-u Moskva vaxtı ilə saat 21:00-da loteriya kimi bir şey keçiriləcək. Həmin loteriyanın qaliblərinə burada gördüyünüz kimi hədiyyələr var. iPhone X-di birinci yer, daha sonra 30 mindi, 15 min rubldu və s. Bir dəz dostlar burada yazıb ki, heç kim hədiyyəsiz qalmayacaq. Hamıya, yəni yerdə qalanlara, bu hədiyyələr qazana bilməyənlərə sakitləşdirici, belə deyim, hədiyyələr veriləcək də. Nə hədiyyə verəcək, nə olacaq burada yazıb dostlar, belə deyim də sizə, pulsuz bir şeydir. Yəni, acizə bir daxil olub, kimdə Telegram varsa, yoxdursa yükləyin Telegramı özünüzə. Play Market-də var, daxil olub yükləyə bilərsiniz. Bəli, aşağıda dediyim kimi bunu da linkini yerləşdirəcəm. Daxil olub start vurarsınız. Yəni bəlkə də bilmək olmaz, sizin bəxtinizə də çıxa bilər. Pulsuz loteriyada da belə deyək. Yox, bəxtinizi yoxlayın. Belə əziz dostlar. Bunu da qeydiyyat linkini dediyim kimi aşağıda yerləşdirəcəm. Bu videoda da bir kran barədə danışmışam. Buradakı bəziləri ödəyir, bəziləri ödəmir. Amma gördüyünüz kimi indi təqdim elədiyim kranda bütün hamısı ödəyir. Heç bir problem yoxdur. Belə, videoya baxdığınız üçün bir daha əziz dostlar, təşəkkür edirəm. Kim də kanala abunə deyilsə, kanala abunə olsun. Belə, sağ olun.